Ötən il mayın 5-də təməli qoyulmuş Füzuli şəhərinin içməli su təchizatı, kanalizasiya və yağış suları sistemlərinin yaradılması layihəsinin birinci mərhələsi icra olunur. İlkin mərhələdə şəhərin xarici su təchizatı sistemlərinin tikintisi həyata keçirilir. Zərgər kəndi yaxınlığında ümumi tutumu 20 min kub metr olan mərkəz su anbarları inşa edilir. Hər birisinin həzmi 8500 kub olan anbarların birinin tikintisi başa çatmaq üzrədir. Digərinin isə armatur və qəlb işləri yerinə yetirilir. 2024-cü ilin birinci rübündə işlərin tam başa çatması nəzərdə tutulur. Şəhərdən həm anbar kompleksinə, həm də quyu zonasına qədər magistral su kəmərinin tikintisi tam başa çatıbdır. Hazırda Zərgər kəndi yaxınlığında mərkəzi anbar kompleksinin tikintisi davam etdirilir və burada anbar kompleksinin tikintisi başa çatdıqdan sonra artıq Gövşatlı kəndi yaxınlığında subartisyan quyuları zonasında işlərə başlanılacaq. Layihə əsasən 15 ədəd subartisyan quyusunun qazılması planlaşdırılır ki, bunlar da gələcəkdə Füzuli şəhərində 50 min nəfər sakinin dayanıqlı və keyfiyyətli su təminatının aparılmasına imkan verəcək. Eyni zamanda bu mənbə hesabına həm də Füzuli rayonunun bir neçə kəndinin də içməli su təchizatının aparılması planlaşdırılır.